Əfqanistanın paytaxtı Kabildə məscidə bombalı hücum təşkil edilib. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, hücum bayram namazı zamanı baş verib. Hadisə nəticəsində 12 nəfər həyatını itirib, 15 nəfər yaralanıb. Məscidin imamı da ölənlər arasındadır. Məlumata görə partlayıcının əvvəlcədən yerləşdirildiyi bildirilib. Hələlik hücumu heç bir qruplaşma üzərinə götürməyib. Faktla bağlı araşdırma başlanılıb. Məscidin imamının xüsusən hədəf alındığı ehtimallar arasındadır. Qeyd edək ki, Taliban bayram günlərində atəşkəs elan etmişdi.